Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən Paşa Holdingin dəstəyi ilə həyata keçirilən AFAQ, yəni Aqrar Fəaliyyətli Azərbaycan Qadınları layihəsi çərçivəsində Ağdam rayonunda qadın fermerlərlə görüş keçirilib. Heydər Əliyev mərkəzində baş tutan görüşdə Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov, Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri Aqil Quliyev, Ağdam Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru AFAQ layihəsi çərçivəsində keçirilən təlimləri uğurla tamamlayan qadın fermerlər iştirak ediblər. Görüşdə çıxış edənlər qadın fermerlərə göstərilən dəstəyin aqrar sahədə məşğulluğun artmasına müsbət təsir göstərəcəyini bildiriblər. Qeyd olunub ki, qadın fermerlər dövlət dəstəyindən yararlanıb rayonun sosial-iqtisadi həyatında daha aktiv rol oynayacaqlar. Ümumilikdə layihə çərçivəsində bu günə qədər 10 region üzrə 35 fermer qadına dəstək göstərilmişdir. Bu gün isə biz Ağdam rayonunda dəstək göstərilmiş, burdakı dəstək göstərilmiş xanımlarla dəstək tədbirimizi keçirdik. Ağdam rayonu üzrə qeyd etdim ki, müxtəlif sahələr üzrə heyvandarlıq, quşçuluq sahələri üzrə məşğul olan xanımlara 33 fermer qadına öz təsərrüfatlarının ehtiyacları üzrə dəstək göstərilmişdir. Ümumilikdə layihə çərçivəsində gələcək planlar barədə bunu deyə bilərəm ki, bundan sonraki mərhələlərdə Aran, Qərb və Cənub zonasına səfərlərin təşkili və oradakı olan müraciətçilərimizlə ehtiyac qiymətləndirmələrinin aparılması nəzərdə tutulmuşdur. Görüşdən sonra qadın fermerlərin təsərrüfatlarına baxış keçirilib. Həmçinin müvafiq rayon üzrə layihədə iştirak edən 33 qadın fermerə əvvəlcədən müəyyənləşdirilmiş ehtiyaclar əsasında avadanlıqlar və aktivlərlə dəstək göstərilib. 2016-cı ildə bizim aprel döyüşlərində malqaramızı satmaq məcburiyyətində qaldığımıza görə və müəyyən maddi baxımından çətinliklərimiz olduğuna görə yenidən ala bilməmişdik və AFAQ layihəsini eşitdikdə mən də bu layihəyə qoşulmaq qərarına gəldim və çox şad oldum ki, bu layihəyə qoşularaq mən də malqara sahibi oldum. Mənə bir inək, yanı balalı sağlam inək verilibdir. Texniki dəstək göstərilən qadın fermerlər arasında Vətən müharibəsi dövründə Ermənistan ordusu tərəfindən mülki yaşayış obyektlərinin atəşə tutulması nəticəsində aqrar infrastrukturu zərər görmüş vətəndaşlar da üstünlük təşkil edir. Qeyd edək ki, bu günədək AFAQ layihəsinə 600-ə yaxın qadın fermer müraciət edib, 145 müraciətçinin təsərrüfatına baxış keçirilərək qiymətləndirmə aparılıb.